sənin yollarından biri nədir? Çalış Allahın işlərinə razı olasan. Çalış razı olasan. Biləsən Allah səni sevir, bəli. Mütləq sevir. Bəli. Allah sənin xeyrini istəyir, bəli. Səni səndən çox istəyir, bəli. Bəli. Allah deməli bəla göndəribsə, xeyri vədi dinən, bəli, möhkəm dinən. Dinən, bəli. Xeyrdir. 100% xeyirdir. Bunu dinən. Bizim dua icazəmiz var. Israrla dua edə bilərik, amma amma razı olmaq şərtilə. Məni dinləyən adamlar deməsin bu dindarlar yenə deyir ki, problemə razı, problemə razı ol, təslim ol deməyə deyil. Problemin həlli üçün var gücünlə çalış, amma nəticədən razı ol. Problemin həlli üçün var gücündən çalış. Sadəcə nəticə nə olur olsun razı ol. Çünki bil ki Allah səni sevir, sən onun nəzərindəsən. Allah sə ilə məşğuldur, səni şunla məşğuldur. Eləmirsə, gücü çatacaq -çata eləmirsə. Deməli nəsa burda ciddi xeyir var. Ciddi xeyir var burda. Bizim dualarımızda etiraz olmasın gərək. Allah bəzən bizi bu hala çatdırır ki, duamızı qəbul edəsi. Etiraz olur bizim dualarımızda çox vaxt. İstəmək istəyirsən, istə nə isə amma birdən olmasa olmasa razı ol. Dua formasını deyim sizə. Duanın formasını təqdim edirəm də nümunə. Belə dua eləyək. Mühüm məsələ də hamdic duamız necə qəbul olsun, necə necə dua eləyə və deyirəm. Bə sonra deməyəcəm, ha, bir dəfə deyəcəm. Daha də sonra deməyəcəm. Bir nəm hardan davam eləyim, necə eləyim? Əvvəla bunu deyim ki, bəzən biz deyirik, "Ver, ver, ver. Allah deyici bunu verərəm, on dənə şey alınacaq." Olmazsa hamsı olsun. Yo, dünya məhduddur, hamsını verə bilmir. Sən elə bir şey istəyirsən ki, bu gəlsə mütləq on dənə şeydən məhrum olacaqsan. Dünyanın qaydası belədir dualarımız Allah şikayət qoxusu verməsin. Dulavi Rəhmətullah əleyh mərhum Dulavi Hacı İsmail Dulavi deyirdi ki, bədbəxtliklərimizi aparmayaq Allahın qapısından. O bir alim deyirdi. Yol boyu dir gülür, danışır, Məşhedə gedir. Hərəmə girəndə yazıq, günah alır, belə bədbəx sifətində girir. Bə, deyir, ay namərd, Zərafatçı deyir, ərcən. Ay namərd, nə oldu elə? İmam Ruzanın hərəminə çatandancaq problemlərini yadına düşdü. Işte. Bircüz təşəkkür elə, minnətdarlıq elə ki, nə yaxşı ki sən mənim imamımsan. Filansan surudu göz yaşı töküb hadisə